Hamıya salam dostlar, mən Toğrul Ahmet. Mən Əhməd Sadiq Can. İnstagramda sorulu keçirdim, qaxın hansı kəndinə gələk və daha çox qum kəndi yazıldığına görə bugün gəlib qum kəndini çəkirik və qumdan yuxarıda Çınarlı kəndi var. Bu videoda qum kəndini, digər videoda isə Çınarlı kəndi videosunu görəcəksiniz. Bu abidə haqqında məlumat verim. Bu keçmiş dövrə aiddir bu abidə. Belə deyə bilərik ki, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən irəli sürülən iddialara əsasən bu məbəd 5-ci əsrə aiddir və ölkə əhəmiyyətli tarixi abidə hesab olunmaqdadır. Və abidə dövlət tərəfindən qorunur. İstəsəniz oradan da oxuya bilərsiniz. İndi isə İzləyicilərlə birlikdə içəri girək. Gəl, buradakı izləyici mənim. Bu oyunda mən saxlamaq olar, qaqaş. Çox cazibədar və ahəngdar bir hüsünkar. Hüsünkarlığı var bu abidənin. Bu abidə 5-ci əsrə. Kromatik qaydalar, cəhədənəm, leksik qaydalar. Həqiqətən, buranın sər naması var, yəni çox isti od, amma bura çox sər. Və abidənin böyük hissəsi dağılsa da, yəni müəyyən qədər hissəsi qalıb və həmin hissə öz keçmişliyini qoruyub saxlayır. Məbəddən çıxırıq, gəlirik başqa gəzməli görməli yerlərə. Gələk. Gəlirik, va burana. Qalib bəy, qumu görməyənlər üçün necə təsvir edə bilərsiniz bir qumlu olaraq? Gözəl gəzməli yerdir, başqa nə dünqa? Bilmirəm, bu videoda hiss olunurmu, amma tapa qalxırıq bu dəqiqə, inşallah qapımıza çaralma. Maşın qaynatmaz, yolda qalmarıq. Riski sevən bassın. İndi isə qumun ən gözəl və görməli yerlərindən biri olan axınlara qalxırıq. Qalib, səncə qalxa bilərik mi? Axır ki, axınlara gəlib çıxdıq, indi isə sizə axınların qəşəng yerlərini göstərəcəyik.
izleyiciler Qum kəndi videosunu burada yekunlaşdırır. Yeter, daha izleyin. Qum kəndi. Əziz izləyicilər, Qum kəndi videosunu burada yekunlaşdırırıq. İndi isə Çinarlı videosunu çəkəsik. Bunu da siz gələn həftəki buraxılışda görə bilərsiniz. Hal-hazırda 2-3 gün sonra ki buraxılışda görə bilərsiniz. Hal-hazırda da gördüyünüz kimi axınlardayıq. Buranı sizə göstərdik. İnşallah gələn dəfəki videoya da baxarsınız. Əziz izləyicilər, qalibi də yola salıq. Şot qalibi girmədi, turana girdi. Əziz izləyicilər, Qum kəndinin videosunu burada yekunlaşdırırıq. Gələn dəfəki videomuz Çınarlı kəndi olacaq. Videonu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.